Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin təşəbbüsü ilə yeni layihəyə qoşularaq karantin müddətində öz mədəniyyətimizi, ədəbiyyatımızı bir daha təbliğ edək və bütün sınaqlardan təbəssümlə keçək. Evdə qalaq, mütaliə edək. Kitabların hər biri öz məna və məzmununa görə oxucuların diqqətini cəlb edir. Əziz oxucularımız, bu gün sizlərə tövsiyəm Nəsrəddin Tusinin Əxlaqın Nasiri əsəridir. Dünya şöhrətli Azərbaycan alimi, şairi və yazıcısı Nəsrəddin Tusinin fars dilində yazdığı Əxlaqı Nasiri əsəri bütün dövrlər üçün aktuallığını itirməyən əbədi yaşar ilk kitabdır. Tusi yalnız yüksək qayə, böyük arzu, möhkəm ideya naminə əsərini 3 məqaləyə ayırmış. Birinci məqaləni ideal insan, ikinci məqaləni ideal ailə, üçüncü məqaləsini ideal cəmiyyət yaratmaq probleminə həsr etmişdir. Beləliklə, cəmiyyətin 3 əsas dəyişilməz məcburi tərkibini də müəyyənləşdirmişdir. Bunu qeyd etmək lazımdır ki, 700 ildən artıq bir müddət ərzində bu kitab orta və yaxın şərq məktəblərində əxlaq dəstəyi kimi şöhrət tapmışdır. Tusinin insan, ailə, cəmiyyət, ictimai münasibətlər, din, əxlaq, təlim-tərbiyə və s. məsələlərlə bağlı zəngin və rəngarəng dünya görüşünü, etik və fəlsəfi baxışlarını özündə əks etdirən bu ölməz əsər inanıram ki, siz oxucularımızın xoşuna gələcək.